Ülker, sen evden çıkanda onunla görüşmeye gelirim demiştin. Sen akşama kadar haradaydın Ülker? Ne edin be sen? Ne diyeydim? İmkan verirse evden çıkmağa, elimi bura gelergahtır. Evden çıkanda sizden cazı almalıyam. Gedende de 100 defa soruşur size, hara gedirsen, niye gedirsen? Soruşmuyak. Sen yakışığını fikirleşirik de. Özde sen öz başına değilsin. Alabestir, sen datam kimi danışma. Elə bil mən uşağam, mənim 30 yaşım var. Mən evdən çıxanda sizin cazə almalıyam. Ülker ayıbdır, anana belə danışma, cavab qaytarma ona. Sənə asan yox, kəsən yox, söz soruşuruq. Nazimə vermişsən pulu, hə ya yox? Yox xala, yox, Nazimə pul verməmişəm. İnanmırsan zəngeli soruş. Güya Nazim düz adamdır, soruşan kimi düzün deyəcək. Yaxşı, səbəbi soruşan yoxdur. De görə üzü niyə sattın? Məcbur oldum sattım xala, məcbur oldum sattım. Asif məndən pul istəyirdi, mənim də pulum yox idi. Asif? Başa düşmədim. Necə yəni Asif? Asif kimdir? Vay, başıma xeyir. Asif? Asif səndən niyə pul alır? Uşağa görə Asifə pul verməliyim də. O da pulun bir hissəsini məndən istədi. Mənim də pulum yoxdur. Neyin eməliydim? Məcbur oldum, sattım. Siz də pul istəyəndə pul verirsiniz mənə, hə? Bahara tapırsınız pul verməyə. Murada pul tapırsınız verməyə. Amma mənə gələndə pul yoxdur. Mən də sattım üzüyü. Yaxşı yadıma düşdü. O gün deyirdin işdən nəsə pul oğurlanıb. Tapa bildiniz o pulu? Pul... Sən Muradın götürdüyü pul deyirsən. Behlərin pulu da. Behin pulu. Nə bilim, bilmirəm. O gün elə əsəbiydi ki, soruşmaq da istəmədim. Dedin nəsə pul idi. Tapa bildiniz onu. Həll olundu. Hə, həll olundu. Murad gətirdi, 1000 manat verdi mənə. Murad oğurlamışdı. Kimin oğurladığını bilmədim. Kim oğurdu, kim götürüb, kim götürməyib, Murad götürüb, başım çıxmadı. Amma Murad gətirdi, verdi. Düzdür, birinci inkar eləyirdi ki, güya mən götürməmişəm, nə bilim nə. Amma sonra gətirdi, verdi. Başım çıxmadı. Başa düşə bilmirəm, de belə insanlarla necə işləyə bilirsiniz, etibarsız insanlarla? İşte, Tural müəllimdir də, bilmirsən. Gətirib ki, bəs dostumdur, burada işləsin. Mən də heç nə demədim. Təbii ki, mən bundan sonra ona etibar eləyən deyiləm, özüm öz işimi görəcəm. Ümumiyyətlə, sən Muraddan şübhələnirdin. Boş-boşuna əsəbləşdirirlər də səni də onlar. İnanırsan, Ramiz, bu şeyə görə o qədər əsəb keçirmişəm ki mən. O qədər əsəb keçirmişəm. Bilirdim, o pul tapılmasa var, yenə də mən ondan betər pis olacaqdım. Amma artıq özümə söz vermişəm ki, mən öz işimi heç kimə etibar eləməyəcəm. Öz işimi özüm görəcəm, bu qədər. Çünki onsuz da yaratmırlar, heç bir işi yaratmırlar. Düz edirsən. Heç kimə etibar eləmək lazımdır. Deyirəm ki, doğrudan həyat çox qəribədir. Nə bilim, kiməsə inanmaq istəyirsən, güvənmək istəyirsən. Bir də görürsən ki, səni elə bir yerindən vururlar, elə bir yerindən sancırlar ki, özünə qalırsan belə. Düz edirsən, heç kimə etibar eləmək. Amma mən sənə o qədər inanıram ki, hayatta hiç vakit bu kadar hiç kime inanmamıştım. Ülker, sen ne danışırsın? Buyur Allah sen sakla. Ay Asif, senin xəcalət olasan. Ay Ülker bala, herkes senden pul alıp Asif. Onu zəlil olsun. Pul lazım idi, mən də verdim. Neyiniyim? Uşağı başqaları da istəyirdi. Mən də uşağı başqasına verməsin deyir, əvvəlcədə biraz pul ödədim. Ay Allah, ay Allah, mən söz tapmıram, edəmək. Ülker, bala, sən dəli olmuşsan. Sən xəstəsən, sən ağlı bitirmsən. Lətfən, mən buna söz tapmıram demək. Allah haqqı, mən buna söz tapmıram deməyə. Ay Allah, başıma daş salaydı Allah mənim. Xəstəxanadan sağ çıxmayaydım Ülker mən. Ay Allah, mənim günümə bax. Öz başına sən niyə iş görsən, ay qız? Ülker bala, sən niyə belə eləyirsən, hə? Sən ağlı bitirmisən. İndi kim kimlə gedib uşaq istəyir? Bir düşüncən olsun, bir məntiqin olsun, ay bala. Xala, niyə istəmirlər ki? Mən necə istəyirəm, onlar da elə istəyirlər də. Lətfə. Ay Lətfə, nə oldusa? Lətfə, qurban ol. Nə oldu sənə, Lətfə? Öz bəlan, Lətfə. Ülker,
Bizi fikirləşmirsən cəhənnəm, heç olmasa anamı fikirləş, valla, ürəyim partlatma onu. Lətifə, Lətifə qurban ol, özü vəlar. Bir sənin də ən böyük istəyim nədir? Nə? İstəyirəm ki, biz tez bir zamanda evlənək. Doğrudan deyirsən? Əlbəttə. Bax, istəyirəm ki, bütün günü yanımda olasın. Bütün vaxtımızı bir yerdə keçirdik. Bax, bu günləri sənə görüşə bilmədiyim üçün özüm bağışlaya bilmədim. Amma ən çox bir sənə sevinirəm. Nəyə? Biz evlənəndən sonra daha əsəb olmayacaq, stresin olmayacaq. Bütün günü gəzəcəyik, əylənəcəyik. Həyatımızı gözəl sürəcəyik. Amma bax, evlənəndən sonra istəməm ki, işləyəsən. Mən axı işsiz qala bilmərəm, Ramiz, bunu bilirsən. Bax, bu vaxta qədər işlədim, əziyyət çəkdim. İstəmirəm mən evlənəndən sonra işləyəsəm. İstəyirəm, bax, rahat həyat sürəsəm. Mən özüm işləyirəm də, pulumuz ikimizə də bəs edəcək. Ömrümün axıracan sənə baxaram. Ramiz, pul məsələsi deyil, sən bunu yaxşı bilirsən. Mən sadəcə işləmək istəyirəm, evdə qala bilmərəm, ürəyim sıxlar. Sən axı bilirsən bunu. Hecan, baba ayaqları pul söhbət elə. İşdən uğurlan ola pul deyil. O kollektivdən nə desən gözləmək olar. Sən ona görə narahat olma. Çünki həll eləmişəm. İcran, bu iş bir dəfə baş veribsə, təzdən baş verməsi ehtimalı var. Bir də səni stres yaşamağını istəmirəm. Otur evdə rahatdır. Ramiz, sənin sevgilin ağıllıdır. Axmaq deyil. Yəni, sənin sevgilinə heç kim kələk gələ bilməz. Sən bunu yaxşı bil. Ay Allah, bu nə işiydi başımıza gəldi? Ay Allah, mən neyiniyim? Mənim ballarım dəli olub, başlarına hava gəlib. Məni niyə öldürmədin, ay Allah? Canım qutarardı bunların əlindən. Ballarımın əlindən canım qutarardı. Sənin balların tək səni yox, elə hamımızı öldürəcəklər. Sən belə eləməklə mənə qorxusursan, hə? Xeyri yoxdur, ölsən də qalsan da xeyri yoxdur, ana. Üzüyü satmışam, özünü öldürmə. Ülkər, sən evdən üzüyü oğurayıb aparıb satmışsan, hələ bir utanmırsan, danışırsan da. Abacı, dərd eləmə, balad dana. Adama nə inir elə bala edir. Amma bir tərəfdən də sevindim ki, Allaha şükür mənim üstümdə qalmadı. Bayaqdan düşürsünüz mənim üstümə. Amma Asifin də belə eləməyi mayaman dərd oldu, Tolba. Sən kəs gül gəz, danışma. Bəlkə Muradın otağından da pulları sənə uğramamısan. Danışma, işitirsən, ged otağıma. A, sən deyilə sakitli olan kimi düş mənim üstümə. Nə olub, az, səsin özü xoş gəlir. Nə qışqırsan, az? Nədir, bəlkə yalan deyirəm, hə? Bunların hamısını sən eləyirsən də, ülkəri sən aparmışdın da ora. Xala bəsdir. Mən özüm getmişəm. Gülgəz xala mənə məcbur eləməyib. Sən hiç danışma Ülkər. Sənin danışmaq dilin yoxdur. Qışqırmayın. Qoyun özümə gəlim. Ay Allah, mən başıma haran daşın salım. Niyə belə eləyirsən, hə ana sən? Ülkər, sən məndən soruşursan, mən niyə belə eləyirəm? Sənin insafın yoxdur. Öz başına iş görürsən, sonra da məndən soruşursan ki, niyə belə eləyirəm? Sən böyükləri saymırsan. Niyə saymamışam ana? Saymışam. 100 dəfə dedim, eşitdiniz məni, eşitmədiniz məni. Pul istədim, verdiniz mənə, yox, vermədiniz. Mən də getdim, öz başına elədim. Çox naq yer elədim. Bir düz əməli iş görsəydin, susardım, deyərdim, eyb yox. Üzüyü götürüb aparıb satmışsan, nəyə görə? Utanmırsan oğurluq eləmək evdən? Utanmır, bacı, utanmır. Mən başıma haran daşını salım. Yaxşı eləmişəm, xala. Yaxşı eləmişəm. Sən qarışma, üzüyü sənin də alamındır. Bir də ki, o sana, daxılda qalmışdın üzüyü, istifadə eləyirdin, yox. O üzük sənin deyildi, nənəmin üzüyüydü. O üzükdə mənim də haqqım var. Yaxşı eləmişəm, satmışam. Ayıb olsun, Ülkərsən, ayıb olsun. Dediyin sözlərdən utan. Utanım? Mən neynəmişəm ki, utanım? Sən də elə evdə gedirsən o başa, gəlirsən bu başa. Otur bir yerdə də, sonra deyirsən öldüm, ay beliyim, ay başa. Neyim, ay bala?
İstədim uzanım. Nəfəsim kəsildi. Ama niyə gəlib kalbasa yemədin? Qəşən dağlı kalbasa almışdım. Mən kalbasa yenəm. Getdim bir stəkan çay için. Səy qızı, səy. Çay hələ dəmləməyib. Əsəbləşmə, demişəm, mən də indi çay dedim ona, gətirəcək indi. Özə sənin istədiyin çaydan almışam, ha? Baxdım. Baxdım alanlara. Zirzibil alıb gətirmişsən. Bir fərli şey də yoxdur arasında. Nə qədər pul vermişsən onlara? Bəli, şeytana, bəli, başladıq da yenə. Ged otağıma, orada nəsə bir şey fikirləş, gəl burada sanc Asifi. Nə dedim ki mən? Nə deyəcəksən, Simuçka? Zəb sancırsan burada, məni sonra deyirsən ki, nə dedim? Oy Allah, yaxşı yadıma düşdü, bəy bala. Getdin Ramizgilə? Ramiz yox, min dəfə demişəm, onun adını çəkməyin mənim yanımda. Hə, getdim əclafla danışdım. Nə oldu? Heç nə, nə olacaq? Oturdum, başa saldım onu, danışdım, belə, belə, belə. Bəs salam, bir də mənim bacıma yaxın durma. Elə sakitcə sənə qulaq asdı, hə? Heç nə demədi sənə? Hə, mama. Düzdür, əvvəl biraz sakit-sakit danışdım, gördüm, yox, bu çaşır. Hə. Təsəvvür elə, restoranda oturmuş olub, mama. Camahat oturub, qonaqlar, afsantlar gedir o yana, gəlir bir yana. Abi, beynim çöndü, sən ölməyəsən. Tutdum ev bunun qolundan, hələ qolum qıracaq. Yəni, göstərimi, mama. O səhnəyə görə idin sən. Tutdum belə dərhal qolundan, mama. Ay, bala, nə xayrı sana? Qolunu qurmaq istəyirəm, mama. Bıraq, qolunu görəm mənə. Diyan, ev, dediyə başa salam. Kinolardakı kimi nətər elədim, mama. Bura bax, tutmuşam qolundan, kinolardakı kimi. Yaxınlaşdım ona, dedim, hə, bura bax, hə. Hədi. Bir də sən hicrana yaxın düşsən, sənin başını üzərəm, hə. Hədi, qırdım, qırdım qolumu. Mama, valla kinolardakı kimi elədim. Of. Afsantlar necə aldılar onu mənim əlimdən, bir səhnəni görəydi neysə. Nə boy, nə buxu ona, kimdir o, öldürərəm, mən onu. Amma sən saxlayan. Sən yanımda olanda tamam başqa bir adama çevirirəm. Yaxşı ki varsan, Ramiz. Yaxşı ki həyatımdasan. Mən səndən özümü çox xoşbaxt hiss edirəm. İnanırsan, sən gələnə kimi elə bilirdim ki, heç vaxt heç kimi sevməyəcəm. Səndən o qədər xoşbəxtəm. Heç təsəvvür belə eləyə bilməmsin. Nə yaxşı ki elə sənin qabağına ilk mən çıxmışam. Nə yaxşı ki elə mən sənə sevmişim. İnanırsan bu xasiyyətlə bəlkə də ömrümün axıracım belə də qalardı. Hələ sizin ev satılsın. Ondan sonra bütün işlərimiz daha yaxşı gələcək. Bax, ev satılandan sonra bir makler dostum var. 100% bizə münasib qiymətə bir ev tapacaq. Nə bilim, ev alarıq, ondan sonra da nişan edəyərik. Yəni belə tez? Heç bir ay keçməz, toyumuzu edəyərik. Ramiz, bu qədər tez yəni? Tez nədir? Məndən olsa daha da tezləşdirəm. Mən də fikirləşirəm ki, necə eləyək, yəni ev məsələsinə görə çox narahatam. Amma bilirəm ki, həll olacaq. Narahat olma. Ev məsələsi həll olsun. Ondan sonra bizim xoşbəxtçiliyimizə heç kim mane olamayacaq. Yox, ay bala, sən tələsmisən. Əvvəl oturub heç olmasa danışardı, götür qoy eləyəyidir. Ondan sonra eləyidin də, tələsmirsən, isən. Məsləhətivə görə çox sağ olsun, Müzər. Tələsmirsən, yox. Heç də tələsib eləməmişəm. Elə yaxşı vaxtında eləmişəm. Mama, mən dedim sözümü, bu elçilik söhbəti zadı yoxdur. Heç olmuyor zadı. Bəs salam. Bura bax, sənlə yaman qoşulmuşsan ha bu hicrana. Nə məsələdir? Nə görmüşsünüz bu fırıldaqçının birində?
Yelə ne deyirsin ay bala, həkimdir. Həkim ağa özdə. Yox bir professor. Nə həkim, mən onu tanıyıram. Araşdırmışam, öyrənmişəm. İstəyirsən deyim kimdir o. Az o, dərman firmasında işləyir. Başa düşürsən, hə? Özə bilirsən nə işləyir? Fəhlə işləyir, bədbax. İşi də bədə düşəndə bilirsən nə inir? Dərmanları satır, pulunu uğurlayıb, qaçıb gedir. Ay bala, sən elə deyirsən. Elə idisə tutardılar da onu. Və niyə tutmayıblar onu, hə? Səyid də xəstələndə bir həkim kimi gəlmişdi üstünə. Və o nə dər olsun? Baba, əslində mənə də maraq oldu, onu niyə tutmadılar? Gör indi bu nə qədər fırıldaq çağlandı da. Hardan çıxıb gəldi, yenə başa düşmədim. O ki qaldı Səidin yanına gəlməyə, Səidi sağaltmaq. O elədi, siz də inandınız da. O fırıldağı mən də eləyərəm də, nə var ki onu eləməyə? Mən də deyirəm kosmonavtam, inanarsan? Nə bilməş. Bilmirəm mən. Şəhla, sənin çayın nə oldu? Gətir də. Gətirər. Bir dənə çayı gətirib çıxara bilmiri. 8 saat demə ona demişəm ki, çay ver. Səy, qızı, səy. Yaxşı da yaxşı, əsəbləşməyin, gətirərim. Bura baxa, sənin bəs bu qızın ardadır. Niyə gəlməyib evə? Gəlsin də, gəlsin bir görsün ki, qardaşı da evə bazarlıq eləyib. Gələcək indi, gələcək. İşdədir. Saat hələ gör neçədim ama. Götür bir telefonu, zəng elə ona. Hardadır bu? Harda sülənir? Ay bala, zəng eləmişəm, demişəm ona. Deyir, indi gəlirəm. Mən də dərmanım qutarım. Dedim, dərmanımı da al, tez gəlirə. Bura bax. Şaşıb birdən o əclafla olar, ha. Ay Asif, qoy oturmuşuq da, ay bala. Onun işdə o qədər işləri var ki, başı qarışıqdır. Onun indi gəzən vaxtıdır. Narahat olma, indi gələcək. Malala, Simuzər, malala. Neynə? Allahım Allahdır, mən biləm ki, o əclaflandır. Gör, onun başına mənə çəsəm ben. Sizdəki dəhşətsizək? Hər şey o qədər şişirdirsiniz ki, bir də üzüydü də. Üzüyə görə az qal üzümə də tüfrəsiz. Böyük şey olub. Mən üzüyü dərdi çəkirəm. Sənin dərdini çəkirəm, ay yazıq. Ay qızım, məsələ üzükdə deyil. 100 elə üzük qurban olsun sənə. Biz ona əsəbləşirik ki. Sən niyə öz başına hərəkətlər edirsən? Demişdim də sizə. Eşitdiniz məni, yox. Sən yalan danışdın, Ölkər. Kimdir ki Gülgəz? Onun yanında sən mənim dilimi qısa elədin. Günah sənin özündədir də. Bildi bilmədə cəmaatı şər atırsan. Bu evdə hamı pisdir. Hamı günahkardır. Bir dənə sizdən başqa. Bir də Muradlar Bahardan başqa. Bəs salam. Ülkər bəsdir. Haqsız danışma. Düz danışmırsan. Əcəb eləyirəm. Yaxşı eləyirəm. Peşmanda deyiləm. Asib məndən olmayın da sizə gətirib verəcəm ona. Sən dəli olmuşsun. Dəliləm sizə məni. Ülkər. Çox da sinəvə döymə. O gizli-gizli görüşüb iş gördüyün adam var ha, Asif Əclah. Bilirsən necə alçaq adamdır, o səni alladır. O sənə uşaq verməyəcək, başa düşürsən, səndən istifadə eləyir. İkincisi də, Allah verməyib də, niyə günah eləyirsən, niyə Asif düşürsən ona? Naşkürü eləmə. Sən məni başa düşməzsən. Hə, mən səni başa düşmərəm, əlbəttə başa düşmərəm. O Asif sənə uşaq verməyəcək, səni alladır. Uşaq götürmək istəyirsən, lap yaxşı götür də, get yetimxanadan götür, get başqasının uşağını götür. Amma onlardan uşaq alma, onlar səni alladır. Çayı da gətirib çıxartmadı. Nəysə, mən gedeyim. Görüm, hicran harada qaldı. Yox, ay bala, gedib eləməsən al. Otur yerində. Birdən sən gedərsən, o da başqa yoldan gəlib çıxar. Bax, belə eləyirsən, ha, Simuzər. Bax, belə eləyirsən, çıxardıb oturdurursan onu bizim başımızda. O da bildiyini eləyir. Yüz verirsən də ona. Nə edim, ay baba? Yazıq qız bütün günü işdədir də. İşdə özünə həlak eləyir, pul qazanır. Başa düşdün ya, yox. Sən nə qədər sadə adamsan. Hər şeyə inanırsan, Simuzər, hər şeyə inanırsan. O dedi, sən də inandın, hə? Nə iş? Oturmuşsan burada, bax, xəbərin yoxdur ondan. Nə bilirsən ki, işdədir? Bu vaxtı iş ola? Vallahi, o qədər danışdım ki,
Şəkərim də qalxdı. Nə oldu, xeyir olsun. Qırırdız bir-birimiz indi. Şirin olub sənə hicran. Şirin yox bir. Nə şirin, nə danışırsan sən? O vaxtı Ramiz yox idi. Birdən başqası gəldi, qapını döydü. Ramiz getdi. İndi sən nə qayıracaqsan? Simuzer, uşaq deyilik, hər şeyin təri var da. Baxır, qapını döyən kimdir? Kişi qızı kişiyə verər, bildin? Daha bunun kimi dılğıra yox, fırıldaqçı yalansın birinə yox. Elə bu eləyib də aranı qarışdırıb bir-birinə. Sənin qızının beynini doldurub, bu da gəlib evi satmaq istəyir. Qələt eləyir, satır. Yox bir. Qələt eləyir, qələt eləyir. Onu mənə deməyə, deyə hicran gələndə ona denəm. Allah, özün saxla, ey Allah. Görsən az bu Asifi sən Allah. Gedib yüzünə salıb, camahtan pul alıb, ey. Utanmaz. Mürtəlin qulağına çatsa, bilmirəm nə qayıracaq. Gərək onda xəcalətdən öləmək, çıxaq gedək gərək, bu evdə tə qalmayaq. Sən niyə ölürsən, gəl Asif ölsün də, belə iş tutub. Sən niyə xəcalətdə olursan, elə Asif xəcalətini çəksin. Az adama deyirlər, nə ölmüş ağa qalmışdı aparırdın qızı evə. Mən apardım dana, ayaqlarım qırılardı mənim, boynum sınsın mənim. Ayma, bir dəqiqə, sən niyə burada özü öldürürsən? Sən gələ şahlaya da, əridir də. Hər halda ki, bir əncam çəkəcək də bu işə. Az səndən də doğru dürüst söz çıxarmış, ey. Düz deyirsən, Zəhvrov. Zəhvrov onun abrını pükəcəm ətəyinə. Hanı o telefon? Dayan. Hanı o vurğun vurmuşun, vurulmuşun nömrəsi. Onu vurğun vursun. Şəhla! Ay Şəhla, anan sən gəliyik. Hə, Asif. Anan sən gəliyik. Ala, yəqin yenə məlumat toplamaq üçün sən gəliyik. İndi səhər əkmi qulağı qalacaq telefonda. Bayaqdan bir stakan çay istədim, e? 5 saata gətirib çıxartmamışsam. Ay, məqabları yordum. Ged otağında danış, başım ağrıyır sənin səsindən. Sədə nə oluyorsan oldu? Heç nə, mama, heç nə. Necə yəni heç nə, ay baba? Yenə o zəhrimardan oluyorsan, hə? Əlvə pul düşən kimi başlayırsan azmağa. Bəs sizə bir imkan verdi, ay mama. Nə oyunun, nə danışırsan, ey sən? Oyun zat deyil bu, başqa şey deyil. Alo, mama, nətərsən? Nətər olacağım, ay Şəhla. Çox pisəm, bala, çox pis. Az bu Asifin boynu qırılsın, e? Az ona niyə demirdin, bəs əmindən ayıqdır? Az ömrü boyu bizim boyumuzu yerə soxub, ey. Ay, onun boynu qırılsın, zəlil olsun onu görmədən. Başa düşmədim, ay mama. Nə olur, nə danışırsan sən? Az Asifin elədiyini deyirəm, dana. Bu gədə niyə bizə qəlim kəsilir? Az güclə bir dam tapmışıq, dana. Gəl elə bizi qovsunlar orada. Ay, mama, bir düz əməlli başa sal, görüm nə olub. Neyini, Vasif? Az, nə olacaq? Gedib Ülkərdən pul alıb, dana. Uşağın behi adı ilə gedib pul alıb. Utanmır, ölmür. O uşağı mənə verəcək. Söz verib mənə. Bəyək görüşdüm, danışdım. Sən yenə deyirsən, görüşmüsən onunla. Sən dəli olmuşsan. Mürsəl eşitsə bilsən, neyniyər? Sən elədiyin hərəkətləri görmürsən. Qızım, sən atandan qorxmursan. Qorxmur da, qorxmur. Qorxsa belə qələt eləyər. Ülkər neçənci dəfədir? Bir dəfə getdin onların qapılarına, atan gördü, əsəbləşdi. Sənə heç nə demədi. Sənə demirə gəl məndən yapışır. Məni günahkar bilir. Arada mən qalıram. Başımı itirmişəm. Allah məni ölüm göndərsin. Ölüm. Canımdan bezmişəm. Ülkər, bala, sən qorxmursan. Sən şir ürəyimsən. Bax, birdən atan eşidə bilə ki, sən o Asiflə görüşmüsən küçələrdə. Danışmısan. Neyəcə sənə? Atanı tanımırsan? Danışma. Hər də danışma, sus, nə badə, mürsənin qulağına çatmasın, dünyanı dağıdar.
Ana bəsdirin, qurban olun bəsdirin. Mən uşağam məni qabağınızı qoyub danlayırsınız, hə? Yaxşı eləmişəm. Elədiyimə də peşman deyiləm, əl çəkin məndən, əl çəkin. Ha. Sənin yeznərin boynu sınsın, gül gəz. Utanmır, ölüb yerə girmir. Bəlkə də əlbirdilər. Utanmır, mənim uşağımı alladı pulunu alır. Gedim saçını yolam, sürüyəm onu küçələrdə. Vicdansız, utanmaz. Sakit ol, Ətli, sakit ol. O elə abırsızdır ki, qayıdıb sənə 100 dənə söz deyər əvəzində. Ona deyilən söz divara deyilsidir, divar axıb tökülərdi. Vicdansız. Abırsız. Necə deyəcəm? Allaha and olsun, Mürtəl qağa bir səqalımız getdi. Hamımızı qatacaq bir-birimizə. Hələ biz o yana duraq, Asifin təpəsini əzəcək. Onu elə haqq eləyəcək, onu elə o da azdır. Asif rədd olsun o yana. Biz qalacaq yerimizdən, yurdumuzdan. İti qovan kimi qovacaqlar bizi, ay bala. Bunu istəyirdin? Pis elədin, bala Ülkərə dedim. Ay mama, ay mama, bir hövsələ olsun sən Allah. Valla, mənim də heç nədən xəbərim yoxdur, indi bilirəm. Az nətər yanı xəbərim yoxdur. Yatmışsan fil qulağında, oyananda gec olacaq. Az biraz ayıq sayıq oldana, gör bir əri nə iş tutur. Ay mama, güya bilmirsən mənim vəziyyətimi. Bilmirsən mən axır vaxtlar nə vəziyyətdəyəm, gücünən özümə gəlirəm. Nə qədər pul alıb? Biabr oldu, ay Allah. Bilmirəm, ay bala, bilmirəm. Evdə qan su yerinə axır. Bilmirəm, nətər olacaq. Onu görüm, zəlil olsun elə. İnana bilmirəm, Bu qədər də alçaqlıq olar. Qorxusu yoxdur bunun heç nədən. Aziyə qorxmur. Yad adama gör belə eləyə bilər. Başqalarını görən kimi, siçan kimi qorxusundan qaçıb gizlənir. Biz susmuşuq axı qabağında, dinməmişik. Ona görə ayağı yer alıb. Söz tapa bilmirəm, imama. Bilmirəm, nə deyim. Evə gələn kimi hər şey deyərsən. Qoy bilsin ki, bilirik. Utanmır, boynu sınmır. Uşaq hələ olmuyor. Uşaq olmamışsa gedib pul alır, dilənçilər kimi. Mama, mən ona heç nə deyə bilmərəm. Özün bilirsən. Az biraz dilin ağzın olsun. Bir uşağa yaxşı bax, qoy uşaq olsun, görək nə qayırıq. Uşaq olandan sonra verərsən İlkərə, bəlkə dilləri ağızları bağlanar ondan sonra.